Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu ildən ünvanlı sosial yardım alanların ödənişlərində artım olacaq. Biqaz Xəzər TV-yə istinadən bildirir ki, mövcud qaydalara əsasən ehtiyac meyarının artması 2024-cü ildən itibarən ünvanlı sosial yardım almaq hüququ yaranan ailələrin yardım məbləğinə təsir göstərəcək. Dövlət Sosial Müdafiə Fondunun maddi məişət şəraitinin müayinəsi üzrə mərkəzi filialının direktoru Nicat İsmailov qeyd edib ki, ehtiyac meyarının artırılması yeni sosial yardım alanların ödəniş məbləğinə birbaşa təsir etsə də, hazırda faydalananlar üçün də imkanlar yaradır. Ehtiyac meyarı artırıldığı üçün onların gəlirləri və xərcləri hesablanan zaman 270 manat meyarından istifadə olunur. Bu zaman ailədə adam başına gəlir 246 manatdan deyil, 270 manatdan çıxılır və həmin ailə daha çox yardım ala bilər.